Aman bul vatan. Aman bul vatan. Abdüvali Ayub. Abdüvali Ayub. Qashqar saharda. Qashqar saharda. Tuğlaydı Erzan. Tuğlaydı Erzan. Yurtlar namazğa. Yurtlar namazğa. Mağudu şu an. Mağudu şu an. Məsciddə xudən. Məsciddə xudən. Artuç ürümçi. Artuç ürümçi. Əx yoldu daim. Əx yoldu daim. Birlikdə küçü. Birlikdə küçü. Səbkə tızılğan. Səbkə tızılğan. Yarkənd qarmay. Yarkənd qarmay. Küça və kurla. Küça və kurla. Birtala Altay. Birtala Altay. Axsu səcdədə. Axsu səcdədə. Əslər Gülcəmdə. Əslər Gülcəmdə. Çöçək qumulum. Çöçək qumulum. Bulsun sağlam dəb. Bulsun sağlam dəb. Yurtlar namazda. Yurtlar namazda. Buludu bir tən. Buludu bir tən. Dəydu duada. Dəydu duada. Aman bul vətən. Aman bul vətən. Hə, yaxşı. Şunu da yaxşı oxuyatdı onlarını.